Xoşbəxt ol bacı. Gəlinimiz necə olsun? Sənə uzun ömür, can sağlığı arz edirəm. Bu günləri mən bu qızın əmin qızının sol dişiyə. Allah mübarək eləsin. Allah mübarək eləsin. Əmi oğlunun da ki sağ dişi ağrıyırdı, dünən həkimdə çəkdirmişik. Onu deyə bilərəm ki 10 çox gözəl rəqəmdir. 9-u da deyə bilərəm ki Allah mübarək eləsin. Allah mübarək eləsin. Xoşbəxt olun. Allah mübarək eləsin. Xoşbəxt olun. Allah mübarək eləsin. Xoşbəxt. Yaryanlardan olsun layihəm. Yaryanlardan olsun layihəm. Xoşbəxt olsun. Yaryanlardan olsun layihəm. İçin, için, için. İçin, için. Azərbaycanda da belə. Ada yox, sən əliyi belə olsun. Ay qardaş, sən düşmən olsun, uşaqlar bilirdi, ayağın altından qalq. Ay, ay bacım, nə edirsən sən? Yox, bax, bax, əli uzat, əli uzat, sən o, ay sağ ol. Ay sağ ol, hə? Allah mübarək eləsin. İçin, için. Ay gədə, gəmirmə ki, lan, içkin ənə, olmadı ki. Xoşbəxt olun. İmkan verir ki, qızınız içsin. Hələ bu gün olsun. Elə Allah mübarək eləsin. Əliyə Qabahidin gözəli bir sözü var, ərəb dilində yazıb, deyib, əl-əzəl, əl Əli yuyar, əl də üzür. Allah mübarək eləsin. Allah mübarək eləsin. Yarayanlardan olsun. Yarayanlardan olsun. Ən zoru. Latin, Latin. Ki o momentdə lazım idi. Düşə bilmədi, heç birimiz düşə bilmədi. Mansı qatırdı, Allah mübarək eləsin.